Salam hörmətli izləyicilərimiz, xoş gördük sizlərin hər birini. Hal-hazırda sizlər üçün Kubcalı şəxsi tikili olan həyət evi göstərirəm. Evin qiyməti 50 min manatdan satışa çıxıbdır. Diqqətlə videomuzu izləyin dostlar. Burada bəzi məqamlar var ki, mən çalışacağam bu video rolikdə sizlər üçün həmin məqamları izah edeyim. Sot yarım torpaq sahəsi ilə satılır. Yəni evin yerləşdiyi ərazi sot yarım torpaqda yerləşir. Ümumi həyətindən satılmır. Gördüyünüz darvazanın tam tinindən bağlanacaq. Bir dənə göstərək. Kombi otağının tininə qədər. Yəni o hissədən gələcək, bağlanacaq darvazaya qədər. Sot yarım torpaq sahəsində 50 min manata Kubcalı həyət evi. Şəxsi özü üçün tikilən bir evdir. Kommunalların da hər biri qaydasındadır. Əziz dostlar, ev 2 otaqlı evdir. 2 otaq, mətbəx və sanitar qovşağından ibarətdir. Qiymət yaxşı qiymətləndir, çünki bugünkü bazarda 50 minə təklif olunan həyət evidir. Şəxsi də özü üçün tikiləndir. Gördüyünüz kimi həyətyanı sahəsi var. Həyətinə rahatlıqla maşın daxil olur və əlavə olaraq naves qurulubdur həyətyanı sahəsində. Buranı qapısı bağlı olduğu üçün göstərə bilməyəcəm. Mətbəx hissəsidir. Hardasa deyim sizə 6-nın 3-ə olan mətbəxdir orada. Əziz dostlarımız, gəlin keçək evi daxil. Burada özləri mətbəx kimi istifadə edirlər buranı. Əgər istəsəz, buranı da zal mətbəx studiya formasını istifadə edib, digər otağı yataq otağı kimi istifadə edə bilərsiniz. Belə bir qonaq otağı var, mən qonaq otağı kimi təqdim edəcəm sizlərə. Digər yataq otağımız bu hissədədir. Evin sanitar qovşağı. Qiyməti 50 min manat. Sot yarım torpaq sahəsində. Çıxarış xüsusi mülkiyyət. Torpağın sənədi var, istəsəz evə kopça ala bilərsiniz. Yerləşdiyi ərazi isə Binə qəsəbəsində Məxməri çayının yaxınlığında, 2-ci şəhər planının tam yaxınlığındadır. Əlaqə nömrəmiz videoda qeyd olunur. Əlaqə saxlayıb buyurun, sahibi ola bilərsiniz.